Sesler katalogu. Bizden canlı kuvve gelmeldi, bize texnika gelmeldi, hərbi hazırlıqlı adamlar gelmeldi bura. İndi hal-hazırda adam müdafəsində dayanan 3 dənə dəstədir. Eşitdiyiniz sözlər Azərbaycanın milli qəhrəmanı Allahverdi Bağırovun dilindən idi. O, 1992-ci ildə 3 gün ərzində 1003 Xocalı əsirini ermənilərin əlindən xilas edib. Allahverdi Bağırov həm də futbolçu idi. O, Ağdamın Qarabağ kollektivinin həm oyuncusu, həm də baş məşqçisi olub. Milli qəhrəmanın xatirəsinə Ağdamın Quzanlı qəsəbəsində barelyef, Bakının Binəqədi rayonu Biləcəri qəsəbəsində büstü ucaldılıb.